Siz çəkin. Demək, sol böyrəyin iri ölçülü kistalarıdır. Kistaların üzərini sərbəstləşdirdik. 3 ədəd kista var. Biri təxminən 10 sm civarında bu gördüyümüz böyük kistasıdır. Kistalar boşaldılacaq. Sonra keçək bu ikinci kistası. Bu ikinci nisbətən ona görə kiçik kistası və arxaya baxaq. Bu da üçüncü kistası. Bu da təxminən 8 sm civarında. Toplam birlikdə 20 sm civarında 3 böyük kista var və qapalı yolla bunlar bu şəkildə boşaldılacaq. Okay. Kistalar götürüldükdən sonra birinci kistanın boşluğudur. Okay. Sağa, sağa, bir də ikinci kista, bir də yuxarıya. Bu da üçüncü kistanın yeri. Tam kista ətrafdan soyuldu, böyrəkdən ayrıldı. İçərisi boşaldırdı və göründüyü kimi təmiz. Okay.